qalmadı. Bizim əsgərlər bir daha səngərdə düz yuxarı baxmamalı. Dağların üstündə ucalarda oturmalı. 30 ildir biz o utancı yaşayırıq. Bir canımız mı var? Allah nə yazıbsa o da olacaq. Şərəfli yolu seçin. Doğru yolu seçin. Bu üçündən biri gəlsin başımıza. Ya qalib ola, ya qazi ola, ya şəhid ola. Başqa bir seçim heç bir Azərbaycan əskərində ola bilməz. O ana bacılarımız hal-hazırda Azərbaycanın bütün xalqı. Mən adam tanıyıram, şəxsən, qadın, qadın tanıyıram. Evdən cəhizi yorğanın yolluyor, adiyanın yolluyor. Ben adamlar tanıyıram. Biz o xalqın üzrə necə baxacaq? Qayıdıb necə gəzəcəyik o rayonda, şəhərdə ki, axıra kimi edə bilmədik. Odur ki, bizə nə lazımdır? Dəmir nizam intizam, komandirlərin verdiyi tapşırıqları sözsüz yerinə yetirmək, təlim və məşq hazırlaşmaq. Sizə də hücum tapşırığı gələndə şığıyıb, o yerdə qalanları da məhv edib, o müqəddəs torpaqlarımızda donuzları yox, Azərbaycanın namuslu, qeyrətli xalqı nümayəndələri yaşasın, əzanlarımız olsun, o dağılmış məscidlərimiz düzəlsin. Bizim qarşımızda başqa heç bir şey düşünülməz. 5 rayon işğaldan azad olunub, çox az sayda şəhid verilmiş. Lazım olacaq, bir o qədər də verilmiş. Heç kim başqa bir şey düşünməməlidir.